Təbii insulin tapıldı. Qaynadıb suyunu 7 gün için. Özünə məxsus dadı ilə yeməklərə ləzzət verən sumağın orqanizm üçün faydaları saymaqla bitmir. Sumaq meyvələri qurdularaq toz halına gətirilir və ədviyyat kimi istifadə edilir. 150 növündən yalnız ikisi zəhərsiz olan sumaq bitkisi ölkəmizdə də becərilir. Sumağın faydaları: qanda olan insulin səviyyəsini düzəldir. Bu xüsusiyyətinə görə diabet və yüksək təzyiq xəstələrinin mütləq ondan istifadə etmələri məsləhətdir. Antioksidant təsiri sayəsində yuxarı tənəffüs yolları xəstəliklərində qəflətən meydana gələn qızdırmanı aşağı salaraq beyni qoruyur. Həftədə bir dəfə qəbul edilən sumaq suyu sinir sistemində olan zədəli hüceyrələrin sayını azaldaraq sağlam hüceyrə yaranmasını təmin edir. Yorğunluq, stres və depressiya kimi narahatlıqların yaranması riskini də aradan qaldırır. Qida zəhərlənməsi zamanı sumağı qaynadaraq bir stəkan qəbul etməyiniz faydalı olacaq. Həm mədənizi, həm də bağırsaqlarınızı təmizləyərək zəhərlənməyə səbəb olan bakteriyaları sidik və nəcis vasitəsilə xaricə çıxaracaq. Sumaq suyundan arıqlamaq üçün də istifadə olunur. Əgər övladınızda iştahsızlıq varsa, onda uşağa ayda bir dəfə sumaq suyu içirdin. Bu, onun həm immunitetini, həm də iştahasını artıracaq. Tələb olunanlar: bir xörək qaşığı sumaq, bir stəkan su. Su və sumağı bir qaba tökərək qaynadın. Daha sonra soyudaraq süzün. Diabet və yüksək təzyiq xəstələri sumağı qaynadıb suyunu 7 gün içərsə, effektini tez bir zamanda görəcək.